Xanədə Abidələr Kompleksi Zulfa rayonunun Xanəcə kəndində, Əlincə çayının sahilində orta əsrlərə aid memarlıq abidəsidir. El arasında Şeyx Xorasan adlanan kompleksdən zəmanəmizə qədər türbə, məscid və bəzi tikililərin qalıqları gəlib çatmışdır. Kompleksə daxil olan türbənin cənubdan giriş qapısının baş tərəfində qorunan kitabənin məzmunundan aydın olur ki, türbə, əmir, isfəhsalar, böyük alim, Uluq Qutlu Qulala bəyin əmri ilə memar Xacə Cəmaləddin tərəfindən inşa edilmişdir. Kitabənin son hissəsi ovulub töküldüyü üçün onun inşa tarixini dəqiq təyin etmək mümkün olmamışdır. Ancaq memarlıq konstruktiv quruluşuna görə onu 12-13-cü əsrlərə aid etmək olar. Türbənin içərisində bir qəbir vardır. Yerli əhalinin fikrincə, Hürufili təliminin banisi Fəzullah Nəimi 1394-cü ildə Əlincədə faciəli sürətdə qətlə yetirildikdən sonra müridləri onun cənazəsini gətirib burada dəfn etmişlər. Məhz buna görə də Xanəcə kompleksinə yerli əhali arasında Şeyx Xorasan da deyilir. Türbənin cənubunda ona bitişik inşa edilmiş türbə məscid, xanəgahda fəaliyyət göstərən sufi təriqətinin rəhbərlərindən olan Şeyx Hacı Lələ Məlinin xatirəsinə hicri təqvimi ilə 901, miladi təqvimi ilə 1495-96-cı ildə Həvva Bədir Bilçə xatın tərəfindən inşa etdirilmişdir. Xanəgah uzun müddət Orada fəaliyyət göstərən dərvişlərin yaşayış, ibadət, zikr və təhsil yeri olmuşdur. Epigrafik dəlillərə əsasən aydın olur ki, Xanəcə 18-ci əsrdə də fəaliyyət göstərmiş və onun üzvləri buradan öz ideyalarını yaymışlar.